Təhvil bir həftənin sonuna çatdıq. Qalır onun nəticələrini təhlil etmək. Əsasən bu sualların üzərində dayanacağıq. Cənub qaz dəhlizinin yeni şaxəsi İonik Adriyatik kəməri nədir və bizə nə verəcək? Soyuq müharibə 2. Avropa ilə Rusiyanın münasibətlərində yeni tarixin ən böhranlı dövrünün yaşanmasına səbəb nədir? Vaksinasiyanın effekti, İsrail təcrübəsi nə göstərir? Bu qış Italiyada evlər artıq Azərbaycan qazı ilə isinir. Cənub qaz dəhlizi məşvərət şurasının video konfransında səslənən bu fikir nə qədər fantastik görünsə də, həqiqətdir. 21-ci əsrin ən böyük meqalayihələrindən olan Cənub qaz dəhlizi artıq reallıqdır və bu nəhəng infrastruktur möcüzəsinin altında Azərbaycanın da imzası var. Düzdür, video konfransda 18 ölkə, 19 şirkət və 5 aparıcı beynəlxalq maliyyə təsisatının təmsilçiləri iştirak etsələr də Bu beynalxalq orkestrin dirijoru Azərbaycan, birinci skripkası isə Türkiyədir. 33 milyard dollara başa gələn layihənin xərclinin 10 milyard dollarını ölkəmiz çəkib ki, bu da Azərbaycanın əldə etdiyi gəlirlərdən necə rasionall faydalanaraq onları daha böyük və əhəmiyyətli layihələrə yönəltdiyini göstərir. Bir İtaliyalının evini qızdırmaq üçün Şahdəniz yatağında hasil olunan qaz 3500 kilometr məsafə qət etməlidir. Bu hazırda dünyada fəaliyyətdə olan 5-ci ən böyük qaz kəməridir deməkdir. Daha uzun 4 kəmərin ikisini Çin, ikisini isə Rusiya çəkiblər. Yəni super dövlətlər, məsələn, birinci yerdə duran Vatikanın bir başını diaqonal üzrə o biri başı ilə birləşdirən Hongkonqdan Uyğurustana qədər uzanan şərq-qərb qaz kəməri Çinik cədidə xass gigantizmin məhsulu ola bilər. Amma planetin 5-ci ən uzun qaz kəməri Azərbaycan və Türkiyənin təşəbbüsü ilə gerçəkləşdirilirsə, bu iki qardaş ölkənin super dövlətlərə xas miqyasda düşündüyünü və işlər gördüyünü təsdiqləyir. Amma bu da hələ son deyil. Bircə planlarımıza gəldikdə, əminəm ki, bu gün siz İonik Adriyatik boru çəmərinə dair məsələləri müzakirə edəcəksiniz. Əlbəttə, tapın bası çatdırılması İonik Adriyatik boru çəmərinin inşasına imkan yaradır. Biz Qərbi Balkan ölkələri ilə anlaşma memorandumlarını artıq imzalamışıq. Və İonik Adriyatik boru çəməri həyata keçirildikdən sonra biz təchizat marşrutlarımızı şaxələndirmək imkanı əldə edəcəyik və qəlbi Balkan dövlətləri üçün də yeni imkanlar yaradacağıq. Bu o deməkdir ki, Cənub qaz dəhlizi yaxın gələcəkdə Adriyatik dənizinin şərq sahilı boyunca da şaxələnməkdə və böyüməkdə davam edəcək. Azərbaycan qazı Adriyatik dənizinin şərq sahilindəki yaxud Balkan yarımadasının qərbindəki ölkələri də isidəcək. Bu is əlbəttə ki, təkcə qazanc və gəlir demək deyil. 44 günlük vətən müharibəmiz zamanı İtaliyanın bizə verdiyi dəstəyi xatırladanda aydın olur ki, bizim göndərdiyimiz istilik həm də dostluq və müttəfiqliy şəkildə geri qayıdır. Ölkənin siyasi nüfuzu və tərəfdaşları da artır. İndi isə İonik-Adriyatik istiqaməti də bu dostluğun və müttəfiqliyin coğrafiyasını şaxələndirəcək. İyanik adrasti kəməri Avropanın cənub-şərqində bir neçə ölkəni qazla təmin etmək üçün planlaşdırılan layihədir. O, cənub qaz dəhlizindən, daha dəqiq desək, Tapdan şimala ayrılan qol kimi mavi yanacağı Albaniya, Monteneqro, Bosniya-Vərseqavina, Xorvatiya ərazilərinə daşıyacaq. Hazırda bu ölkələrin heç birində qazla təchizatın vəziyyəti qənaət bəxş edil və əlavə həcmlərə ciddi ehtiyac var. İki istiqamətli kəmərin uzunluğu 516 kilometr, ötüricilik qabiliyyəti 5 milyard kubmetr olacaq. Onun 52 kilometri dənizin dibi ilə çəkiləcək. Kəmərin inşası ilə bağlı ilkin niyyət protokolu 2007-ci ildə imzalanmışdı. 2016-cı ildə isə onun detalları dəqiqləşdirildi. Layihənin iştirakçılarından biri də Azərbaycanın SOCAR şirkətidir. Buna qədər alternativ plan belə idi ki, Rusiyanın Nord Stream şimal axını kəmərindən Balkanların qərbinə Baltik-Adriyatik boru xətti çəkilsin. Amma getdikcə aydın oldu ki, bundansa İonik Adriyatik kəməri hər baxımdan qatqaz sərfərlidir. Xüsusilə də cənub qaz təhlizinin işə düşməsi onunla bağlı bütün şübhələri aradan qaldırdı. Xorvatiya ərazisində yaxşı şaxələnmiş qaz nəqli infrastruktur olduğundan ora çatdırılacaq qaz daha sonra gələcəkdə Macaristan, Sloveniya və Avstriyaya da ötürülə bilər. Beləliklə Azərbaycan və Avropa Birliyinin energetika sahəsindəki tərəfdaşlığı getdikcə həm coğrafi, həm iqtisadi, həm də siyasi baxımlardan daha da böyüyəcək. Amma bu zaman başqa bir maraqlı məqam da ortaya çıxır. Avropa Komissiyasının enerji məsələləri üzrə komissarı Kadri Simpsonun video konfransda dediyi bu sözlərə diqqət edək. Hamımız bilirik ki, Avropa iqlim neytrallığına doğru qlobal keçiddə aparıcı cərgədədir. Yaşıl razılaşma əsasında aydın məqsədlər dayanır. 2050-ci ilə qədər Avropada iqlim neytrallığı olmalıdır və gələn 10 il ərzində emissiyaların azaldılması ən azı 55%-ə çatmalıdır. Bu, dekarbonlaşmış enerji sisteminə doğru hərəkət etmək deməkdir. Söhbət nədən gedir? Ötən il Avropa Komissiyası 2 sənəd qəbul etdi. Bunlardan biri Next Generation, digəri isə Avropa Yaşıl Anlaşması adlanan strategiyalardır. Həmin sənədlərə görə 2050-ci ilə qədər Avropa iqtisadiyyatı, o cümlədən energetikası da tam dekarbonlaşmalı, yəni iqlimə təsir baxımından dünyada ilk tam neytral qitəyə çevrilməlidir. Qəbul edilən sənədlərə əsasən 2050-ci ildə artıq Avropa atmosferə ümumiyyətlə dəm qazı buraxmayacaq. Amma axı təbii qaz yananda da elə dəm qazı əmələ gəlir elə isə bu demək deyilmi ki 2050-ci ildə Avropa yəni 30 ilə təbii qazdan da istifadəni tamamilə dayandıracaq? Gəlin aydınlaşdıraq. Havaya buraxılan dəm qazının miqdarını 2050-ci ilə qədər sıfıra endirmək üçün Avropa Birliyi yaxın 10 ildə 1 trilyon dollar xərcləməyi planlaşdırır. Şərqi Avropa ölkələrinin energetika balansında kömür hələ də çox yüksək yer tutur və bunu azaltmaq vacibdir. 2040-cı ilə qədər Avropa kömürlə işləyən elektrik stansiyalarının ən azı 70%-ni ləğv etməyi düşünür. Eyni zamanda Avropa Birliyi quyudan tutmuş subaya qədər qaz sızmasını tam istisna edəcək metan strategiyası üzərində də işləyir. Amma karbohidrat mənşəli yanacaqdan tamamilə imtina etmək kifayət qədər radikal yanaşmadır və ona Avropanın özündə də şübhə ilə yanaşanlar az deyil. Strategiyada bunun üçün 38 addımın atılması nəzərdə tutulub. Qanunlar dəyişilməli, yeni infrastruktur xətləri çəkilməlidir. Bu plana görə evlər mərkəzləşmiş qaydada istilik stansiyasından qızdırılacaqlar, stansiyanın özü isə hidrogenlə çalışacaq. Sual çıxır, bəs bu qədər hidrogen haradandır? Onu elektroliz vasitəsi ilə sudan almaq mümkündür və bu bərpa olunan istilik qaynağı deməkdir. İdealda belə alınır. külək yel dəyirmanını fırladır, Dəyirmanın verdiyi enerji ilə sudan hidrogen alınır, həmin hidrogen qazın yerinə yandırılır və yenidən suya əmələ gəlir. Sonra həmin su təzədən təbiətdə dövr edir. Amma bu ideal deyilən vaxta qədər reallığa çevrilə biləcəkmi? 1 litr hidrogenin sudan alınmasına sərf edilən enerji təxminən elə həmin hidrogen yanıb suya çevrilərkən alınan enerjiyə bərabər olacaq. Enerjinin saxlanması qanununu ləğv etmək isə Avropa Birliyinin imkanları xariciindədir. Bu səbəb dən 2050-ci ilə qədər prinsipçə yeni texnologiya ixtıdarlar olmasa, Avropanın qazdan tamamilə imtina etməsi hələ ki inandırıcı görünmür. Həmin texnologiyaların yaranması üçün 100 milyardlarla dolların xərclənməsi isə iqtisadiyyatın rəqabət qabiliyyətinin itirilməsinə və böhrana səbəb ola bilər. Ona görə də hələ ki şanslar 50-nin 50-yə kimi qiymətləndirilməlidir. Yaxın 30 ildə təbii qazdan tam imtina etmək mümkündümü və ya deyilmi, bunu zaman göstərəcək. Şəxsən mən skeptiklərin cərgəsindəyəm və düşünürəm ki, ən yaxşı halda Avropanın 5-6 ölkəsi iqtisadiyyatını və energetikasını tam dekarbonlaşdıra bilər. 750 milyon insanın soyuq qışda evlərini qızdırması, nə hängi iqtisadiyyatın işləyə bilməsi üçün ancaq bərpa olunan qaynaqlardan, dəqiq desək, su və küləkdən, axı qışda günəş enerjisi də yetərli olmur. İstifadə hələ ki o qədər də real görünmür. Amma hətta hipotetik olaraq fərz etsək ki, bu mümkündür, onda qarşıdakı illərdə Avropanın təbii qaza tələbatı daha da artacaq. Çünki energetikanın xeyli çirklı yanacaq olan kömürdən tam imtinasından sonra gələn ikinci mərhələ keçid dövrü əsasən təbii qazın üzərində qurulacaq. Maraqlıdır ki, Avropa Birliyinin rüşeymi məhz kömür və polad birliyinin üzərində formalaşmışdı. İndi isə gələcəyini kömürdən imtınada görür. Əlbəttə, iqlim neytrallığına doğru yol uzundur. Bu baxımdan biz qazın rolunu əvəzedici yanacaq kimi görürük. Avropa İttifaqı Şurası bu yaxınlarda etiraf etmişdir ki, qaz keçid yanacağı kimi enerji təhlükəsizliyini və əlçatanlığı saxlamaqla qara kömür kimi havanı çirkləndirən enerji mənbələrindən tədricən uzaqlaşmanın təmin edilməsində öz rolunu oynayacaqdır. Deməli, Avropa 2050-ci ilə qədər yaşıl energetikaya tam keçidlə bağlı qarşısına qoyduğu məqsədə çata biləcəyimi, bilməyəcəyimi bundan aslı olmayaraq, yaxın 10-15 ildə Qoca Qitədə Azərbaycan qazına tələbat kifayət qədər yüksək olacaq. Belə bir ehtimal da var ki, ümumiyyətlə 2050-ci ilə qədər iqtisadiyyatı tam dekarbonlaşdırmaq məsələsi əslində Rusiyadan energetika asılılığından qurtulmaq üçün siyasi məqsədlə ortaya atılıb. Çünki Moskva məhz enerji amilindən istifadə eləyərək Qərbə təsir göstərməyə və özünə olan təzyiqləri neytrallaşdırmağa çalışır. Və əgər 2050-ci ilə qədər Avropa qazdan ümumiyyətlə imtina edəcəksə, bu Rusiya-Qərb münasibətlərində maraqlı vəziyyətin yaranmasına səbəb ola bilər. Hərçənd desən, Rusiya ilə Avropa Birliyinin münasibətləri əsla 30 il gözləmək istəmillər və elə indidən maraqlı, turbulent inkişafa başlayıblar. Bunu həftə ərzində Avropa Birliyinin xarici siyasət komissarı Jozep Barelin Moskvaya səfəri, Rusiyaya və Avropa ölkələrinin bir-birinin diplomatlarını qovmaları, nəhayət Sergey Lavrovun xeyli qalmaqallı müsahibəsi də təsdiqlədi. Мы исходим из того, что мы готовы Biz ondan çıxış edirik, iki qonşu yox. Onlar hələ də kollektiv şəkildə götürsək, bizim ən böyük ticarət və investisiya tərəfdaşlarımızdılar. Bir çox şirkətləri burada çalışır, yüzlərlə, minlərlə birgə müəssisələrimiz var. Və əgər biznes qarşılıqlı faydalıdırsa, biz onu davam etdirəcəyik. Amma əgər bir də görsək ki, bizə qarşı sanksiyalar qoyulur, hansısa sahədə xüsusi ilə ehtiyat hissələri, texnologiyalar və s. bu kimi həssas istiqamətlərdə iqtisadiyatımıza risklər yaradılır, onda Avropa Birliyi ilə münasibətləri kəsəcəyik deyirəm. Biz özümüzü dünyadan təcrid etmək istəmirik, amma buna hazır olmaq lazımdır. Sülh istəyirsənsə, gərək müharibəyə hazırlaşasan. Son illərdə onsuz da xeyli soyuq olan Ukrayna və Belarus hadisələrinin təsiri ilə gərginləşən Rusiya-Avropa münasibətləri, Aleksey Navalny'nin həbsindən sonra hazırda ən böhtanlı dövrünü yaşayır. Navalnyə dəstəy məqsədi ilə keçirilən mitinqlərdə iştirak kimi yoxsa aksiyaları müşahidə edə bilən Almaniya, İsveç və Polşa səfirliklərinin əməkdaşlarının ölkədən qovulması cavabında təbii ki, həmin ölkələrin də Moskvaya eyni addımla qarşılıq vermələri faktiki tərəflər arasında diplomatik müharibənin getdiyindən xəbər verir. Vəziyyət o qədər gərgin idi ki, hətta Rusiya Avropa münasibətlərinin 21-ci əsrdə gedəcəyi istiqamətin tarixi yolayrıcında durduğunu da demək olar. Porrelin geri qaydandıqdan sonra Avropa parlamentində məruz qaldığı çarpaz tənqid atəşi onu göstərir ki, əlaqələrin pozulmaq istiqamətində gedəcəyi ehtimalı daha reallı. Belə vəziyyətdə Şimal axını 2 layihəsinə yeni sanksiyaların qoyulacağı labüd görünür və ümumiyyətlə bu layihətin gələcəyi böyük bir sual altında düşür. Məradodur ki, bu həftə Amerika Birləşmiş Ştatlarında da senatorlar prezident Baydendən Nord Stream 2 layihəsinə sanksiyaları sərtləşdirməyi tələb etdilər. Ümumiyyətlə belə bir mənzərə yaranıb ki, Navalny olayı lap əvvəldən elə bunun üçün maraqlı mərkəzlər tərəfindən inkişaf etdirilərək indiki kulminasiyasına çatdırılıb. Məqsəd Rusiyaya qarşı diplomatik və informasiya hücumunu daha da dərinləşdirmək, onun şimal axını 2 layihəsinin reallaşmasına imkan verməmək və Avropanı Rusiya qazının ziyanlı siyasi təsirindən qorumaqdır. Təbii ki, söhbət Avropa siyasətçilərinin nöqteyi-nəzərindən gəlir. Bu mənada Yeni alternativ mənbələrin dövrəyə daxil edilməsi həqiqətən də böyük strateji əhəmiyyət daşıyır. Rusiya ilə Avropa Birliyi münasibətləri isə belə görünür ki, ikinci soyuq müharibə həddinə qədər gərginləşə bilər. Bu özünü hər şeydə bidozə verir. Rusiyanın qazından tutmuş vaksinlə olan münasibətə qədər. Maraqlıdır ki, Rusiyanın vaksinini elə Rusiya qazından asıllı olan şərqi Avropa ölkələri alırlar. Bu bir daha vaksin bazarının siyasətləşdiyini təsdiqləyir. Amma nahaq yerə, çünki məhz indiki dövrdə vaksinlənmə xüsusi əhəmiyyət kəsb edir və bütün dünyada ona ciddi yanaşılmasından çox şey asılıdır. Hazırda dünyada vaksinasiya üzrə çempion İsraildir. Burada əhalinin yaşı 60-dan çox olan hissəsinin 86% peyvənd olunub. Demək, onun təcrübəsi başqa ölkələr üçün əsas götürülə bilər. Təcrübə isə kifayət qədər müsbətdir. Həmin qrupda yoluxma 58%, ölüm halları 40% azalıb. Gənclərin vaksinasiyası isə bundan da xeyli yaxşı nəticələr verir. Hətta böyük xəstəxanalar artıq koronavirusa yolxanlar üçün yaratdıqları xüsusi palataları bağlamağa başlayıblar. Beləliklə, İsrail təcrübəsi vaksinasiyanın effektinə şəksiz sübuta yetirmiş sayla bilər. Bu halda bütün mübahisələrə nöqtə qoymaq olar. Amma təəssüf ki, dünyanın əksər ölkələrində vaksinasiya göstəriciləri hələ-həylə aşağıdır. Ən yaxşı halda 2% Bu halda İsrailin yolunu getməyə keçənlər Almaniyanın yolunu getməlidirlər. Həmin ölkədə karantin martın 7-sinə qədər uzadıldı. Artıq bütün hökumətlər karantinlə bağlı qərarları böyük çətinlik və tərəddüdlə qəbul edirlər, çünki hər yerdə əhali bezib, hətta Avropada belə karantin əleyhinə etiraz aksiyaları keçirilir. Ona görə parlamentdəki çıxışında karantinin uzadılması haqqında qərarı elan edərkən Merkel Almanlardan üzr istədi. Mən səbrinizə görə sizə təşəkkür edirəm. Məhdudiyyətlərin doğurduğu bütün çətinlikləri başa düşürəm. Söz verirəm ki, bu karantin zəruri olduğundan bircə gündə artıq davam etməyəcək. Amma indiki tədbirləri əməl etmək vacibdir ki, biz xəstəliyin yayılmasını nəzarətdə saxlaya bilək. Bu gün dünyada 10 milyondan artıq şəxs peyvənd olunub. Vaksin vurulmuş insan virusu başqasına ötürmədiyi üçün yoluxma zənciri qırılır. Amma vaksin vuranların sayı çoxalana qədər yoluxmanı ənənəvi üsullarla nəzarətdə saxlamaqdan savayı, təəssüf ki, yol yoxdur. Beləliklə, artıq ortada hamıdan qabağa çıxmağı bacarmış İsrailin təcrübəsi var və bundan aydın oldu ki, vaksinasiya həqiqətən də kifayət qədər effektiv çözümdür amma koronavirus təhlükəsinin real olaraq azalmağa başlamasından o zaman danışmaq olar ki, əhalinin heç olmasa 25-30 faizi peyvənddə olusun. Təəssüf ki, bu rəqəmə çatmağımıza hələ bir qədər var. İndiki templərlə ola bilər yay aylarına qədər çəksin. Amerika Birləşmiş Ştatlarının yeni prezidenti Joe Biden ona görə bu həftə ölkəsinin Milli Sağlamlıq İnstitutundakı çıxışında işini möhkəm tutaraq ilin sonuna qədər maska rejimini gözləməyi tövsiyə etdi. Yeni strain's emerged. İrin sonuna qədər maskaları çıxarmamaqla çox böyük miqdarda insanların həyatını xilas edə bilərsiz. Maska taxmaq hələ də bunun ən asan yolu olaraq qalır. Hər kəsin maska taxması vacibdir. Bəli, mən bilirəm ki, bu boyunda ağrıya səbəb olur. Başqa narahatlıqlar da var, amma patriyatizm və vətəndaş məsuliyyəti bizdən dözməyimizi tələb eləyir. Hazırda virusla mübarizənin tən ortasındayıq. Siz fərqindəsinizmi ki, son 12 ayda biz 2-ci Dünya müharibəsinin 4 ilində olduğundan da artıq qurban vermişik. Ona görə də mən üzümü hər kəsə tuturam. Maska taxın. Maskalan Amerika, maskalan. Maskalan ki, pandemiyanın öhdəsindən gələsin. Məs indiki dövrdə də bu xüsusi ilə vacibdir, çünki pandemiya ilə mübarizədə həssas mərhələlərdən keçirik. Qadağalar addım-addım ləğv edilir və həyat tədricən öz axarına dönür. Məsələn, artıq restoranlar işləyir, uşaqlar tədricən dərsə gedirlər, bağçalar açılır, müxtəlif fəaliyyətlər iş rejimini bərpa eləyirlər. Bir növ normal həyata keçid mərhələsindəyik. Bu keçid mərhələsində prosesin nəzarətdən çıxmağı hər şeyi çox pis şəkildə körləyə bilər. Çünki Çolun dalında COVID-19-un daha sürətlə yayıla bilən yeni, daha yolxucu ştamları da gizləniblər və əgər normal həyata keçid prosesi hansısa formada nəzarətdən çıxsa, bunun nə ilə nəticələnəcəyini heç kim bilmir. Bütün dünya ölkələri bu ehtimalı, bu riski gözə alaraq yumşalmaya gedirlər. Daha da sadə desək, məsələn, mağazalar açılır, biz yolxma dinamikasını izləyirik. Kəskin artım yoxdursa, ardındansa restoranlar da açılır. Yenə dinamikanı izləyirik. Səçələş yoxdursa, bağçalar açılır. Dinamikanı izləməkdə davam edirik. Artım olmasa, növbəti yumşalma addımına gedilir və s. və elə ilə bu halda vəziyyəti nəzarətdə saxlamaq olur və əgər addımlardan hansısa ziyanlı olarsa, onu ləğv etmək mümkündür. Amma tutaq ki, eyni vaxtda həm maska qadağası götürülsə, həm məktəblər açılsa, həm toylara icazə verilsə, dinamikanı düzgün təhlil və lazım olan anda prosesə müdaxilə etmək mümkün olmayacaq. Ona görə də indi tələsməmək çox əhəmilidir. Səbirli olmaq, pandemiya ilə bağlı dünyadakı prosesləri də izləmək lazımdır. Biz sizin üçün prosesləri izləyə və şərh etməkdə davam edəcəyik. Siz də əlbəttə ki, azvision izləyin və möhkəm olun.